kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, mən yatıram deyir, yuxuluyam. Hə, salam dostlar, Trigger Interceptum kanalında siz horror oyunları oynamağa alışmamışam, amma bugün sizi üçün horror oyunu oynayıram. Ruhuma dua eləyin. Ruhuma dua eləyin. Sağ salamat çıxım bu oyundan sonra. Tak. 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 Divarda yapan şəkilləri. Hə, oyunun adı Emily Wants to Play. Emily oynamaq istəyir. Emily oynamaq istəyir. Biz də oynamaq istəyirik. Qapını örtmək olmur. Yatmaq istəyirəm mən. Oyunda oyunda təbii ki, məqsəd nədir bilmirəm. Həmişə soruşuram oyun oynayanda, oyunda məqsəd nədir? Əlbəttə ki, hər oyunda məqsəd axtarmaq olmaz. Mənasız bir şey olar. Nə deyir bizə? Deyir, çimməliyik. Çim-çim eləməliyik, yaxşı. Çim-çim eləmək yeri buradır. Bunu açmaq olar. Yox, çim-çim elə. Yava, gir, çim-çim elə. Su pis sudur, deyir. İyrənc sudur, amma deyir, mən sabun çox işlədirəm, yaxşı. Mənasız bir şeydir. Yaxşı. Tak. Başa düşmədim. Buradakı karapka hanı? Açarar hanı? Açarar otağında olacaq da yəqin ki. Maşın açarları. Çağırdım gələcək axı. Tak. Bu gədə burada yox idi. Gədənin üstünə çıxaq. Açar, maşın açarsın. Nə? Fu bilə. Nəsə çox pis səslər çıxartdı. Mən heç ləzzət eləmədi. Sonuçsa nə eləyirəm? Altda yazır, deyir, qabları yu. Nə bilim, çıxmamışdan əvvəl qabları yu falan. Altda yazır da hamısını. Horror oyunlardan zəhləm gedir, bilmirəm niyə. Oynamaq lazımdır. Adamın reaksiyasını inkişaf etdirir. Adrenalin. Nə bilim. Uju! Burada nəsə var, sən öl. Oy bilə. Bəlkə buna dəyməyək. Oy s**n qəzərinə. Bax, o Emily idi, bax, Emily idi. Ha, nə oldu? Oy, oy, bilə. Sən qəzəlinə zəhləm gedir horror oyunlardan. Üç lol. Keçir. Tak. Бля! Ой, сука, бля! Səndən gələn xeyrin içinə. Nə mama, ə? Tüm tüklərim irpə getdi. Let her in.
Qabları yığ bilə. Maşını açar olmadan da gedərsən. Sən kimsən bilə? Çönəcəm ki, arxalarda zadda hardasa dayanıb bilə, klon. Nə də, amıq? Aha. Aha, poxa düşdük. Poxa düşdük. Aha. Sən kimsən, amıq? Sönəcəm, o məni çəkəcək elə. Qabları yumaq lazımdır. Qabları yumaq lazımdır. Ya 100% belə onu. Soxum boynuna. Keçir bu dinlik, keçir. Bəst. Açaranı. Qaça qaça hardan gəldi? Sən kimsən, əz? Tak, bundan əvvəl bu yox idi burada. Əslində, çinməkdə bir məna görmürəm indən sonra. Bu evdən qaçmaq lazımdır tez bir zamanda. Arxamda nəsə var elə, yücə. Ay, yandır ışığı, bilət. Tak. Aaa! Yox, xoşuma gəlmədi pox. Xoşuma gəlmədi çöldə duran qız. Nə əhəhə? Çinməsəm olmaz indi şişə getmək. Nə olar ki, bir dəfəndə iyili poxlu gedim də, nə olar ki? Nəsə, xoşuma gəlmir ha, çox sakit oldu ha. Heç kimin səsi çıxmır. Ay blə. S*** blət. Maşına çararardadır. Uju. Əvsio etaca qorxu eləmirik, oynuyuruq adam kimi. Daydayın əlindən burada ışığı yandırırıq. Dayda qırılır gedir. Katana... Katananca götürəmsin doğra da Dalbayov musun evlad? Katananca götürəmsin doğra. Maşına çararını, ha, gədə, hara qoymuşuq maşına çararını? Nə Papa, mama. Yenə başladı. Ağlama, amıq. Zarıldama. Davay, qavları yu qoy arxadan gəlsin o keçəl kişi öldürsün bizi.
Adətən keçər şarxadan başqa şey eləyir, prosto bu dəfə bizi öldürür. Hə, tez yuxtar. Çərlədim burada, öldüm. Vso, başlayan kimi qaçırıq. Davay, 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 az qaldı. Sən kek ardına. Ay sən s**dir, get, ay gəlmə. Gəlmə. Ay oynamıram, ay oynamıram, bezdim, bezdim. Bilə, hiss eləyirəm, boyun mənim peçmə s**dir. Heç istəmirəm oynamaq. Bilə, adi qrafika. Sən kimsən? Ha? Sən kimsən? Ay s**in qəzəlinə. Tüklərim biz-biz oldu. Kölgəsinə də bax dal boyun. Bələ. Ay s**o bələd. Qab yox. Ay səni vurot, sən bilet. Davay, qabları yox, qabları yox. Nə? Ay, su, bləh.